Mənə görə kino yaşadığım məmləkətin insanının ağrısını və problemini bədii həllə çatdırmalı. Teatr heç vaxt rahatlığını tapa bilməyəcək. Baxmayaq ki, bizim məmləkətin mayakıdır da, yəni böyük bir teatr. Sən nə olar? Nə münasibətlə? Laçansa gəlməliydim də. Baxsa, brad. Nə? Baxsa, brad. Bağışladım sən. Dur get. Böyük məmnuniyyətlə mən qayıdacağım teatra. Mütləq qayıdacağım. O cümləni də mənə rəhmətli Fuad müəllim demişdi ki, mən belə yaradıcı mühitdə işləmək istəmirəm. Heç sonra ilə vidalaşdıq. Fuad müəllimlə biz o ərəfədə danışırdıq. Onda mənə telefonda belə bir söz dedi ki, əgər səni işdən çıxartsalar, mən çıxacağam. Bir rejissor da işləyir 4 dənə aktyorla, 5 dənə aktyorla. Yaxşı, bəs o birisilər, onların da yaşı gedir, axı ömrə gedir. Mən bu peşəyə gələndə bilirdim ki, burada pul yoxdur. Amma fikirləşirdim ki, pis aktyor olmasam, ən azından biraz dolana bilərəm. Yaxşı fikir. 1986-cı ildə Bakı şəhərində anadan olmuşam. Bir bacı, bir qardaş. Mənim atamla anam hər ikisi mətbəə işində məşğul oldular. Elə orada da tanış olublar. O zamanlar Vayeni Qaradok gedirdi. İndi səhv eləmirəmsə milyonerlər məhzisaydı. Mən orada anadan olmuşam. Çünki mənim babam polis sistemində işləyib. Yeni Günəşli qəsəbəsi təzə salınırdı, ora gəldi. Mənim yadımdadır ki, mən özüm bəzən gedirdim çörək götürməyə. Dəhşətli bir şeydir. O Günəşlidə ateist deyilən bir yer var. Ora uzaqdan çörək maşın gələndə sanki talpanın belə o maşın dalıca qaçmağı. Çox pis idi vəziyyət. Yəni, insanlar çörək üçün saatlarla növbədə bir-birlərinə əzmək. Uşaq idim, mənə biraz qabağa buraxırdılar ki, verin buna, bu çıxsın, geçsin, kimsə ayağının altında əzilib zat eləməz. Əhmədlidə 257 saylı orta məktəb var idi. Onu 11-i orada qutardı. Məktəbi qutaran kimi mən sənədlərimi apardım, İncəsənət Universitetinə verdim. Birinci sinifdə müəllimə soruşanda ki, qızlar, oğlanlar nə olmaq istəyirsiniz? Mənim yanımda ki, mən aktyor demişdim. Anam mənə dərsdən gəlmişdi götürməyi, müəllim ona dedi ki, oğlunuz aktyor olmaq istəyir. Onda da anam belə biraz təəccüblə baxmışdı ki, fikirləşmişdi ki, yəqin uşaqdır, yəni belə özü üçün deyir falan, belə ciddiyə almamışdı. İnanmamaqlarının səbəbi, biraz mən utancaq olmuşam, fikirləşirdilər ki, incəsənət adamı utancaq, bu sabah necə oynayacaq səhnəni. Teatr və kino aktyorluğu fakültəsinə daxil oldum. Qabiliyyət imtihanı məndən Rasim Balayev götürmüşdü. Birinci kursda bizim müəllimimiz rəhmətli Ələbbas Qədirov oldu. İkinci kursun əvvəlləri idi, səhv eləmirəmsə, dünyasını dəyişdi. Bizim qrup qaldı. Belə deyək, başsız. Orta məktəbin son illərindən belə götürsək, ofisant işləyirdim. Dolanışıq falan çətin idi. İncəsənət Universitetində oxuyanda da ofisant işləyirdim. İşdən şərait yaratmışdılar ki, həftənin 2 günü maksimum gedə bilərsən. Mən o 2 günü salmışdım sırf aktyor dərsi olan günlərə ki, onlardan qalmayayım. 4-cü kursda dedilər ki, bir nəsə oynasınlar ki, biz bunlara diplom tamaşası veririk. Onda Bəhram Osmanlı bir dənə tamaşa hazırladı. Səhnə danışığı müəllimim Azad Şükürov olub. Biz patokda 80 nəfər idi İncəsənət Universitetin qutaranda. O uşaqlardan heç kim teatra getmədi. Televiziyaya gedən oldu, radioya gedən oldu, müğənniliyə gedən oldu. Teatr maraqsız idi. Mən bütün teatrların bütün repertuarlarına, tamaşalarına baxmışdım. Yəni, dərs olmayanda belə gedib tamaşalara baxırdıq. O zamanlar İbrus teatrı fəaliyyət göstərirdi. Bax, o dönəmə görə mən üçün ən maraqlı teatr İbrus idi. Fuad müəllim orada idi, Poladov, Fəxrəddin Manafov orada idi, Şüfəx Yusufova, Mehriban Zəki. Biraz fərqli məkan idi, maraqlı quruluşları var idi tamaşalarının bəziləri. 848-ci qəzet marağı. Orada hər həftəli şəmbə günləri İlham Çardağlı adıyla köşə yazdı. Təsadüfən oxumamısın? Oxumamısın? Oxumuşam. Nənəm də. Doğru dədə. Təbrik edir.
yurt teatrına gelip gedirdim. Vakif İbrahimoğlu'nun derslerinde otururdum. Yani Vakif müəllimin öz poetikası var idi. Müəyyən şeylərdə razıydım, müəyyən şeylərdə yox. Ama lazım olan şeyleri götürürdüm. Mənə üçüncü kursda təklif elədi. Mən də rəhmətli Vakif müəllimə dedim ki, nə qədər maaş alacağım ben? Dedi ki, 82 manat. Dedim ki, 82 manat maaşa ailə saxlamaq olmaz da, yəni az. Aslında uzun danışıb axırda gəldim, istedim ki, hə, istəyirəm. Tələbəyəm də, 82-də burada. Öyle başladım, böyle baxdı mənə, qayıtdı, dedi ki, dur bas bayram. Mən de çıxdım bayram. Sonra mənə dedi ki, gəl get amma mənim dərslərimə. Çünki mən onun qrupu deyil. Dedi, əskərliyə gedəcəksən, dedim, hə. Dedi, əskərliyə get, fikrin dəyişməsə. Dedim, niyə məhz əskərliyə? Dedi, ola bilsin ki, əskərliyədən sonra şey bu peşəni şey eləməyəsən, istəməyəsən. Mən getdim, gəldim, əskərliyədən gəlmişəm, bir-iki ay keçib falan. Artıq işləmək lazımdır. Təsadüfən belə keçirdim, dedim, qoy bir dəyim ora. Mən sağ olsun, həmən dedi ki, get sənədlərimi gətir və ora işə başladıq. Gəlin 24 yaşında artıq Vaqif müəllim Don Kixotu qurdu, Don Kixotu mənə verdi. Bu mənim profesional teatrda ilk işim oldu. Çexovun Albalı bağında Yepixodu oynadım, sonra Kafkaya salam. Sonra Azdramada müdiriyyət dəyişikliyi oldu, İsrafil müəllim gəldi. İsrafil müəllim Vaqif müəllim ora dəvət elədi. Vaqif müəllim dedi ki, bəs mən səni və İlahəni Azdramadakı tamaşaya dublyor qismində dəvət edirəm. Gəldi ora, sonra İsrafil müəllim iş təklif elədi. Düşünürəm ki, vizit kartım olaraq, aktör olaraq uğur gətirən 26 yaşında oynadığım qatil tamaşası oldu. Mən o tamaşaya İnstitutu oxuyanda baxmışdım. Sabir müəllimdən Şükrə xanım oynayırdı, amma ağlıma gətirməzdim ki, nə zamansa bu tamaşanı, yəni Sabir müəllimin rolunu mən oynayaram və Mehriban Ələkbərzadə tamaşanı quruluş verdi. Sonra artıq bir neçə tamaşalar oldu. Əskərlikdə belə bizə bir şey deyirdi komandir. Deyirdi ki, əskər boş olanda əskərin beyninə giz-giz fikirlər gələ bilər. Mənə elə gəlir ki, o teatra şamildir. Çünki aktyorun işi olmayanda o mütləq şəkildə oturub kiminsə dalıca danışmalıdır, kiminsə paxıllığını eləməlidir. Çünki o adam işləməlidir ki, başı işə qarışsın. Bu bütün dünyanın hər bir yanında var, teatrda işləyən. Kimsə kimsə həzm eləyə bilmir, kimsə kiməsə paxıllıq olur falan. Teatr heç vaxt rahatlığını tapa bilməyəcək. Baxmayaq ki, bizim məmləkətin mayaqıdır da, yəni böyük bir teatr. Axı bir teatrda bir rejissor işləməli deyil, minimum 3 dənə yaxşı rejissor olur. Birini gözlə tapırlar. Bir rejissorda işləyir 4 dənə aktyorla, 5 dənə aktyorla. Yaxşı, bəs o birisilər, onların da yaxşı gedir, ömrü gedir. Amma dəqiq bilirəm ki, o adamın yəni məni görən gözü yoxdur. Çünki gözü mənə demişdi ki, sən mənim komandamda yoxsan. Və əslində bu normal bir şeydir. Yəni mən hansısa rejissorun komandasında yoxamsa bu o demək deyil ki, yəni o bilmir nə edir, ya paxıllıqdan edir falan. Amma burada məsələ bu idi ki, yəni mən dəqiq bilirdim ki, bunun dərdi başqadır. Çünki mən özüm təklif elədim ki, tamam, mən sizin komandanızda yoxam, bu mənə qətiyyən, mənə heç rol da verməyib. Hətta mən yadımdadır ki, mən təklif elədim ki, belə bir qanunda səhv eləmirəmsə, belə bir bənd var ki, mən akademik məzuniyyət götürə bilərəm bir il. Qanun bundan icazə verir. Bir il mən ümumiyyətlə teatra gəlməyim, gözünüzə görsənməyim. Klon gedə bilmirəm, tamada gedə bilmirəm, məclis apara bilmirəm. Mənim buradan aldığım maaşa, quru maaşa ehtiyacım var. Mən gördüm, kar eləmir buna. Fuad müəllimlə biz o ərəfədə danışırdıq. Telefon əsnasında dedim ki, yəni mən bunların komandasında deyiləm. Deyəsən, mövzu o tərəfə gedir ki, mən buradan kənarlaşmalıyam. Onda mənə telefonda belə bir söz dedi ki, əgər sənə işdən çıxartsalar, mən çıxacam. Mübahisə oldu, mübahisə əsasında artıq əllərində bir povud oldu ki, statiya ilə çıxartmaq istəyirdilər. Mən dedim ki, statiya lazım deyil, verin. Mən də belə bir cümlə yazdım. O cümləni də mənə rəhmətli Fuad müəllim demişdi ki, mən belə yaracı mühitdə işləmək istəmirəm. Heç ora ilə vidalaşdıq. Mən ərzəmi yazmışam oktyabrın 5-i. Həmin gün Fuad müəllim mənə zəng elədi və dedi ki, ayın 28-i mənim tamaşamı salıblar, Misyo İbrahim. Belə də eğer icazə versən, mən o tamaşanı oynayım.
Və bir də o teatra ayaq basmıram. Əgər bunlar bunu sənə qarşı elədilərsə, bunlar ən böyük səhvlərini elədilər. Çox sağ olun ki, gəlmişsiniz. Hamınıza böyük minnətdarlığımı bildirirəm. Böyük məmnuniyyətlə mən qayıdacağam teatra. Mütləq qayıdacağam. İndi illər keçib Fuad müəllim Poladov haqq dünyasındadır. Mən Tallinə tamaşa oynamağa getmişdim. Fuad müəllimin xatirəsinə köhnə telefon tamaşasını hazırlamışdıq. Biz Eston Dram teatrında oynadıq. Sonra bir banket var idi. Orada Eston Dram teatrının rəhbəri dedi ki, mənim teatrımın bir dekorasiyasının qiyməti 80 min eurodur. Mənim teatrımda 2-3 sən kimi aktyor ola bilər ya yox, sən gəl bura. Mən əvvəl elə bildim ki, yəqindir bu tərifə falan deyirlər belə. O hiss elədi ki, mən oturduğum stolda onun dediklərini bir o qədər çox ciddiyə almadım. İkinci dəfə bunu təkrar elədi ki, mən ciddi deyirəm. Mən dedim ki, ona deyin ki, mən yaşadığım məmləkətdə heç bir teatra lazım deyiləm. Çox sağ olsun verdiyi dəyərə görə. Təsəvvür edirsiniz, mən o tamaşanı burada bir dənə teatrın qapısını döyüb deyə bilmirdim ki, yəni belə bir tamaşam var, heç olmasa icazə verin bu tamaşanı burada oynayaq. Yəni adamlar var orada ki, 30 ildir direktordur orada oturub. Onun heç vaxt marağı ola bilməz ya Azərbaycan teatrı düzəlsin. İncəsənət Universitetində oxuduğum müddətdə kinoya aid heç nə deyilmi? Yəni, fakültənin adı səhvdir, ora teatr aktorluğu olmalıdır. Çünki mənə kino anlayışını, kino nədir, bu kamera nədir, bunu necə baxmaq lazımdır, necə hiss edir, bu işıq nədir. Bunların hamısını mənə üçüncü günün adamı filmi çəkilən zaman bizim həmyerlimiz Babək müəllim Şirin Sifət öyrətdi. Mənim yadımda 2012-2013-cü illər idi, Çaqqan Nəfəs serialı çəkilirdi. Bax, orada mənə bir rol vermişdi. O, həmin ərəfədə orada hazırlıq dönəmində kamera nədir, necə oynamaq lazımdır. Opşi plan nədir, sredni plan nədir, krupni plan nədir. Öyrədirdi, biz də yazırdıq. Başa düşmürdüm, yəni nəzəriyyəsini bilmirəm, praktikasını bilmirəm. Çox çətin idi. Nə işitmişəmsə kinoya aid, hamısını Babək Şirin Sifətdən işitdim. Mənim ümumiyyətlə kinoya gəlməyim teatrdan çıxandan sonra baş verdi. Bu mənə elə gəlib. Mən düşünürəm ki, bu Allahın işi idi. Çünki mən teatrda işlədiyim müddətdə heç bir dəfə zəng gəlib dəvət olunmamışam mən filmə. Heç kasta çağırılmamışam. Kino studiya o vaxt gedəndə dayan profildən baxır. Adama bir belə qəribə belə baxış verirdi. Üzlərinə baxırdım, fikirləşirdim ki, yox, bunlar yəqin Alen Delon falan zat belə adamlar axtarırlar da. Qəşəng qız, qəşəng oğlan. Mən də başa düşürdüm ki, məndə o qəşənglik yoxdur yəni. Kino mənim üçün qapalı idi, tam belə bağlı idi. Vəzək gəldi, mən Xənnası işlədim. Xənnasın həmən dalıca üçüncü günün adamını işlədim. Neymişsən? Giydiysən? Yox. Hansız da ömrümün 17 ilini heçə biçəmirdim. İkinci pərdəni işlədim. Gəl, utanma, brat, gəl. Gəl, otur. Bak, bu nədir, hə? Bu nə əyin başdı? Bir gedin məhlədə nə deyəcək? Heç başı deyil, evin adamıdır da. Gəl. Sonra miras oldu, seriallar başladı o paralel çəkilməyə. Sonra mən burada tək olmuşam filmi. O da çox ağır filmdir. Son olaraq aktyor kimi çəkildim öz filmimdə. Hə, ondan qabaq da Həyat deyəsən gözəldir filmində, Vaqif Mustafayın filmində. Əsas qəhrəman var idi orada. Onu oynadım. Bir qısa metrajlı filmim var, Adam. Orada biraz kompozisiya xarakterli gedir şeirlərlə. Necə bilmirəm, bəlkə bu gecə sən idin qapımdan keçən. Tanımadı qapım səni. Gördüyüm və mən narahat eləyən bir mövzu var idi ki, mən onu kənardan görmüşdüm. Onu qələmə aldım, təqdim elədim ictimai televiziyaya, Çılpaq filmi. Festival falan belə həyatı oldu. İstanbul Best Film Akademiyasında ən yaxşı rejissor və ən yaxşı ssenari mükafatını aldım.
Mənə görə kino yaşadığım məmləkətin insanının ağrısını və problemini bədii həllə çatdırmaqdır. Dövr başqadır, pul qazanmaq lazımdır, başqa janrda çəkməlisən. O da lazımdır, niyə də yox. Amma mənə daha çox ağrısı, problemi olan insanları göstərmək nədənsə maraqlı. Mən istəyirəm ki, həmin adamlar özlərini görsünlər, biraz rahatlıq tapa bilsin, həyat tərzlərini dəyişsinlər. Bu, axırıncı çəkdiyim filmdə adamlar bir balotanın, bir zibilliyin içərisindədirlər. Bunlarda elə bir şey var ki, bu sona qədər də elə belə olacaq. Mən o filmi çox böyük çətinliklə çəkirəm. Yəni. Mənim yığdığım komandanın hamısı mənim zəng eləyib bir iş təklifi istəyində bulunmuşam və demişəm ki, belə bir iş görmək istəyirəm, amma pul yoxdur. Çəkdiyim texnikanın 8-10 min qiyməti var idi. Havayı verilib pullar hamısı. Operator havayı verir, gəlib, Həsən, sağ olsun. Aktyor, aktrisalar, heç biri pul söhbəti olmayıb, birin, ikinci rejissor. Amma elə olmalı deyil, mən yaxınlaşmalıyam. Mədəniyyət Nazirinin indi kino şöbəsi var. Deməliyəm ki, mən belə bir iş görmək istəyirəm. Məbləğ də bu. Əqrəbin belə uğurlu olması mən düşünürəm ki, bütün komandaya yox, bütün bu sahədə çalışan istər teatr, istər kino, hamıya xeyir olmalı. Nə oldu? Başlanım arıyorsun. Bulamayacaksın. Bu işe karışma, söylemiştim sana. Durmazsan sıra karının, daha sonra senin. Savcılığı bırak, ülkeyi terk et. Sana son kez söylüyorum. Böyle bir ajiyatajın olması yaxşı bir şeydir. Demek ki, insanların zövqü var, baxırlar ve indi bunun ardını getirmek lazımdır. Ardını getirmek için pul lazımdır. Bir oturup gözlemeli, ona senaryo təklif olunmalıdır, iş təklif olunmalıdır. Bu da seçim eləməlidir, hansı senaryo xoşuna gəlir və yaxud qanarar məsələsi. Hər aktyor həm də özünün prodüser olmalıdır. Özün özünü təqdim eləməlisən. 2011-ci ildə 25 yaşında ailə qurmuşam. 2 övladım var, bir qızım, bir oğlum. Mən dəqiq biləm ki, heç biri istəmir. Niyə görə istəmir? Çünki klip çəkilişi oldu, Elxan müəllim dəvət elədi, Elxan Cəfər. Mən deyəndə belə istəmirdilər. Sadəcə mən onları inandırdım ki, bu klipdir, siz indi balacaqsınız. Gəlin, çəkilin, həm də Eyyub Yaqubovun klipi. İllər keçəcəksiniz tamam başqa sahələrdə işləyəndə, həmin o materiala baxanda sizdə xoş xatirələr yaranacaq. Şəhəsən, mən o klipə baxanda biraz gözlərim doldu. Sən istəyə bilərsən, sənin içərində arzuların, istəklərin ola bilər, amma bir reallıq var, ailə var. Uşaqlar var, onların təhsilləri var, xaricdə təhsil alsın. Bunlar üçün mən bunları təmin eləməliyəm. Hansı peşə ilə? Bu peşədə də pul yoxdur. Bu peşə ilə bağlı ən təəccüblənəcək bir şey nədir? İşsizlik, ən belə ağrılısı çörək almağa pul yoxdur da, yəni, budur vəziyyət. Onu da yaşamışıq. Bilmirdim ki, bu aktyorlar nə qədər maaş alır. Kemal Xudaverdiyev var idi aktyor, Allah rəhmət eləsin. Böyük aktyor idi. Səhv edirəmsə o demişdi. Mən bu peşəyə gələndə bilirdim ki, burada pulu yoxdur. Amma fikirləşirdim ki, pis aktyor olmasam ən azından biraz dolana bilər. Yaxşı fikir. Belə-belə işlər.